sənəd məsələsi nə məsələdirsə, bu tutub durublar və unutdurublar ey Zacun xan. Bax bu dəqiqə mən sizə deyim də biz əslində nə deyək, fövqəladə vəziyyət deyil, pandemiya vəziyyətində yaşayır, karantin vəziyyətində yaşayır. Hələ də karantin dönəmi uzadılır 3 aydan bir, 2 ay. Əvvəl heç olmasa elan edirdilər 2 aydan bir uzadandı, 3 aydan bir uzadandı. İndi heç mediaya da vermirlər. Elə sakitcə uzadırlar ki, karantin dönəmi uzadıldı. Ay nə karantin, rəhmət deyin uşaqlar, karantin mi qalıb? Dünyada artıq yeni epidemiyalar ortaya çıxıb, biz hələ koronavirusun yəni sərhədlər Gürcüstan, İran, Rusiya hamısı sərhədlə bağlıdır. Qərb zonası, şimal zonası, cənub zonası hamısı qalıb ortalıqda. Niyə? Çünki kimlərsə dövrəyə mal gətirdi filan. Bax deyirlər ki, xatırlayırsınız Aygün xan, bir ara biz də bu məsələni xeyli diskussiya elə sərhəd məsələsini. Deyirlər ki, yox, Qarabağda əməliyyatlar gözlənilir, onunla bağlıdır, oradan ruslar nə filan gətirə bilər, təxribatçılar cənubdan təxribatçılar girə bilər, şimaldan filan ola bilər. A, indi Qarabağda bitib. Artıq ermənilər deyir ki, bizim Qarabağ dərdimiz yoxdur, biz Qarabağın Azərbaycan ərazisi olduğunu tanıyırıq. Və artıq İranla da gedib müqabilə imzalamışıq, düzdür, İrandan Zəngəzur yoluna alternativ olaraq, dəhlizin alternativ olaraq oradan bir dəmir yolu çəkilməklə bağlı İranla dost münasibətlərdə. Rusiya ilə də bəlkə də son 50 ildə olmayacaq qədər ən yaxın münasibətlərdə indi Rusiya ilə. Gürcüstanla da ki, şükür Allah, bir o orada bir keşiş. Yəni onu götürsək, hamısından belə götürəndə indiki məqamda normal münasibətdə. İndi niyə açmırlar sərhədləri? Məsələn, bax, bu nazirlikdir, sevinəmirsə, nazirə kabineti bununla bağlı qərar verir. Niyə var, nəyə görə? Karantin dönəmi niyə uzadılır? Və karantin dönəmi ancaq və ancaq sərhədlərə aiddir. Yəni, bax, kütləvi tədbirlər olar, mitinglər olar, toylar olar, yas yerləri olar, hər şey olar, hətta təyyarə ilə minlərlə insan gedib gələ bilər, filan edə bilər. Gəlmir. Amma quru yol, avtomobil yolu və dəmir yolları bağlıdır. Hətta baxın, daxili dəmir yolları bağlıdır. Məsələn, indi sürət qatarı işləyir, amma məsələn, dəmir yol qatar yolları işləmir. Sürət qatarını çıxsa, o birisə niyə işləmir, o da bilmir. Yəni, bir anormal bir vəziyyətdir. Yəni, adama deyərlər ki, bu karantin isə denən biz də işimizi bilək. Karantin deyilsə, cəmaata niyə zülüm verirsən? Yox, İranla deyirlər münasibətlərə görə. İrandan ən çox təhlükəli məhsul olan narkotik. Narkot tonlarla gəlir. Hər gün Daxili İşlər Nazirliyi az qala xəbər. Yaxşı, sərhəd bağlıdır. Haradan keçdilər? Sərhədə nəzarət onda hansı səviyyədədir ki? Narkotik demişkən, baxın, narkotik. Adam da yoxdur oradan keçən ki. Yəni, keçən qaçaqmalçıdır.